Cəbrayıl Suvarma Sistemləri İdarəsi 5 ədəd nasos stansiya vasitəsilə ümumilikdə 4809 hektar sahə xidmət edir. Bunlardan 4 ədədi 2 elektriklə, 1 dizellə işləməklə Biləsuvar rayonlar arasındakı 11 ədəd qəsəbənin ərazisindəki 4112 hektar sahəyə, 1 ədəd isə Cocuq Mərcanlı kəndindəki 697 hektar sahəyə xidmət edir. Ümumilikdə suvarma şəbəkəsinin uzunluğu 19.4 kilometrdir. Biz suvarmanı mütəşəkkil aparmaq üçün ümumi halda biz nasos stansiyaların aqreqatlarını cari təmir eləmişik, hidrotexniki qurğular cari təmir olunub, kanallar və kollektorlar ildən təmizlənib, hazırda da bu işlər davam etdirilir və bütövlükdə biz suvarma mövsümünə tam hazır vəziyyətdəyik. Sağ olsun cənab prezidentimiz. Torpaqlarımız azad olandan sonra burada rahat işləyə bilirik indi. Qabaq da işləyirdik. Özünüz də gördüyünüz kimi su kanalı çəkilib, rahat suvarma ilə istifadə edirik. Özünüz görürsünüz ki, arpa əkmişik, yonca əkmişik.